Yanvarın 6-sında Naxçıvan Muxtar Respublikasında ev təsərrüfatlarının uçotunun aparılması işinin təşkili ilə bağlı müşavirə keçirilib. Müşavirədə Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli çıxış edərək deyib ki, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qətiyyətli siyasəti və ortaya qoyduğu siyasi iradə bugün Respublikamızda ən böyük infrastruktur layihələrindən biri olan Zəngəzur layihəsinin həyata keçirilməsini labüd edib. Səlahiyyətli nümayəndə Azərbaycan Respublikası və onun Naxçıvan Muxtar Respublikası eyni zamanda region üçün Zəngəzur layihəsinin əhəmiyyətini qeyd edib. Ölkəmizdə rəsmi statistikanın inkişafı ilə bağlı görülən işlərdən danışılıb. Bu sahədə müəyyənləşdirilən bir sıra vəzifələrin Naxçıvan Muxtar Respublikası Dövlət Statistika Komitəsi tərəfindən düzgün icra olunmadığı vurğulanıb. Bildirilib ki, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının müəyyən etdiyi istiqamətə uyğun olaraq 28 dekabr 2022-ci il tarixdə Naxçıvanda bununla bağlı müvafiq müşavirə keçirilib. Mərkəzi qərargah yaradılıb, tədbirlər planı təsdiq edilib. Tədbirlər planına uyğun olaraq yerlərdə icra hakimiyyətləri başçılarının rəhbərliyi ilə 8 yerli qərargah da yaradılıb. Bugünkü müşavirədə təsərrüfat başına uçot kitablarının doldurulması işinin təşkili ilə bağlı şəhər, rayon icra hakimiyyətləri qarşısında duran vəzifələr izah olunacaq, məsul şəxslər təlimatlandırılacaq. Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin müdir müavini İbrahim Mustafayev bildirib ki, ötən müddətdə Naxçıvan Muxtar Respublikasında ev təsərrüfatlarının uçotunun aparılması işinin təşkili ilə bağlı bir sıra tədbirlər görülüb, lakin bəzi zəruri tədbirlərin əlavə müəyyən addımların atılması və layihələrin sistemli şəkildə həyata keçirilməsi üçün əlavə tədbirlər də görülməlidir. Qeyd olunub ki, həyata keçirilən tədbirlərdən sonra Muxtar Respublikada statistika üzrə real göstəricilər informasiya sistemində öz əksini tapacaq. Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin sədr müavini Yusif Yusifov ev təsərrüfatlarının uçotu kitabının proqram təminatının üstünlükləri haqqında ətraflı məlumat verib. Bildirib ki, proqram təminatı yerlərdə məlumatlar daxil edilən kimi hər bir qəsəbə kənd üzrə məlumatların ölkənin digər şəhər və rayonları üzrə avtomatik rejimdə müqayisə olunmasına, təkrarsızlıq halları varsa onların aradan qaldırılmasına imkan verəcək. Naxçıvan Muxtar Respublikası Dövlət Statistika Komitəsinin sədri Vaqif Rəsul Naxçıvan Muxtar Respublikası üzrə 2016-cı ildə təsdiq edilmiş ev təsərrüfatlarının uçotu kitabında olan göstəricilərlə Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin təsdiq etdiyi kitab arasında müəyyən fərqliklərin olduğunu, hazırda isə bu fərqliklərin aradan qaldırılması istiqamətində iş aparıldığını deyib. Sonra Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin şöbə müdiri Gündüz Məmmədov rayon icra hakimiyyəti başçılarının şəhər, qəsəbə və kənd inzibati ərazi dairələri və sahə inzibati ərazi dairələri üzrə nümayəndəliklərdə ev təsərrüfatlarının uçotu kitabı üzrə məlumatların elektron məlumat bazasına daxil edilməsi qaydalarını slayt vasitəsilə müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Bugün biz təsərrüfatlarının uçot sənədlərinin tətbiqinə dair müşavirə keçirdik. Müşavirədə təsərrüfatlarının uçot kitablarının doldurulması ilə bağlı ətraflı məlumatlar verildi və düşünürük ki, təsərrüfatlarının uçot sənədlərinin tətbiqi həm bu sahədə statistikanın təkmilləşdirilməsinə, eyni zamanda digər məqsədlər üçün məlumatların ilkin mənbədən əldə edilməsinə imkan verəcəkdir və kənd təsərrüfatı, eləcə də şəhər yerləri üzrə həm əhali statistikası ilə bağlı, həm digər sahələrlə bağlı daha müfəssəl məlumatların əldə edilməsinə imkan verəcəkdir. Zəruri tövsiyə və tapşırıqlar verildi. Düşünürük ki, qısa müddət ərzində tərəfimizdən də metodoloji dəstək göstəriləcəkdir və bu məlumatların elektron informasiya sisteminə daxil edilməsi, onların emalı ilə bağlı məsələlər öz həllini tapacaqdır. Əsas məsələ burada təsərrüfat başına uçot sənədlərinin bütün bölmələrinin faktiki gəzişlər əsasında həyata keçirilməsidir, onların tərtib edilməsidir.